Bismillahirrahmanirrahim və bihi nəstəin. Ramazan ayının fəziləti ilə bağlı mövzumuz davam edir. Bu gecə ikinci Qədr gecəsi olacaq. Yəni keçən söhbətimizdə də dediyimiz kimi Ramazan ayında Qədr gecəsi bir gecədir. Amma yeri dəqiq bilinmədiyinə görə bir neçə gecə Qədr gecəsi kimi qeyd olunur. Ehtimal olunur ki, bəli, ikinci Qədr gecəsi bu gecə də ola bilər. Və həmçinin də biz bu günləri Əli əleyhissalamın, Həzrəti Əmir əl-Möminin Əli əleyhissalamın şəhadət günlərini yaşayırıq. Əmir əl-Möminin Əli əleyhissalam zərbətləndi və bir neçə gün sonra şəhadətə getdi. Bu günlər Əli əleyhissalamın şəhadət günləridir. Həzrəti Əli əleyhissalamın barəsində çox danışmaq olar, mövzular çoxdur. Amma Qədr gecələrinə təsadüf etdiyinə görə və həm də Həzrət Əli əleyhissalamın şəhadət günləri olduğuna görə Həzrət Əli əleyhissalamla Qədr gecəsində nazil olan Qur'an-ı Kərimi biz müqayisə edə bilərik. Baxın, Qur'an-ı Kərim şəxsiyyətlər formalaşdırır. Hər bir insan əgər bir Allah bəyənən şəxsiyyət kimi formalaşmaq istəsə və həmçinin də insanlar bəyənən şəxsiyyət kimi formalaşmaq istəsə, gərək Qur'an-ı Kərimə müraciət etsin. Qur'an-ı Kərim onu tərbiyə etsin. Həzrət Əli əleyhissalam Qur'an-ı Kərimin tərbiyə etdiyi bir şəxsiyyət idi. İlk olaraq Qur'an-ı Kərim müəyyən buyruqları insanlara öyrətdi. Məsələn, İslam ilk gələndə insanlar İslamın adı ilə, namazın adı ilə və digər məlumatlarla tanış oldular. Bu birinci mərhələ idi. İnsan birinci mərhələ tanışlıq mərhələsini keçir. İkinci mərhələ bundan ibarətdir ki, onların mənaları yavaş-yavaş açıqlandı. Yəni namaz nədir? İnsan namaz niyə qılmalıdır? Oruc nədir? İnsan niyə oruc tutmalıdır? Nə təsir qoyacaq insan? Bunun mənaları insanlara açıqlandı. Üçüncü mərhələdə onları icra etmək və əməl etmək mərhələsidir. Yəni bir insan əgər Qur'an-ı Kərimin buyurduğu namaz vacibatı ilə, adı ilə tanış oldusa, namaz adlı bir şey var, artıq onun mənasını öyrənmək insana vacib olur, lazım olur və maraqlı da olmalıdır insan üçün ki, namaz yəni nə deməkdir? Oruc yəni nə deməkdir? İkinci mərhələdə ki, insan mənalarını öyrəndi, artıq üçüncü mərhələdə onun faydalı olduğunu başa düşdükdən sonra gərək onlara əməl etsin və icra etsin. Əməl və icra edəndən sonra insan artıq şəxsiyyət kimi formalaşır. Həzrəti Əli əleyhissalam bütün Qur'an-ı Kərimin buyruqlarına əməl etməklə formalaşdı. Əli əleyhissalam Qur'an-ı Kərimə əməl etməklə azad bir insana çevrildi. Necə ki, öz buyurduğu hədisində buyurur ki, mən qullar kimi yox və tacirlər kimi də yox, azad insanlar kimi ibadət edirəm. Yəni, cəhənnəm qorxusundan yox, cənnət şövqünə görə də yox. Allahı ibadətə layiq bilib deyə ona ibadət edirəm. Bu çox dəyərli bir sözdür ki, bir insan Allahı Allah olaraq tanısın, onun cənnətinə görə yox və yaxud onun cəhənnəm qorxusundan yox. Bu çox dəyərli bir məsələdir ki, hər bir insan əgər buna yiyələnsə, o böyük şəxsiyyətə çevrilə bilər. Həzrəti Əli əleyhissalam azad olduğuna görə hər bir cinayətkarı cəzalandırmaqdan çəkinməzdi və hər bir yaxşı insanı mükafatlandırmaqdan çəkinməzdi. Həzrət Əli əleyhissalamın həyatında biz baxırıq, görürük ki, heç kimin cəzalandıra bilmədiyi, yəni şərii cəzadan söhbət edir, heç kimin cəzalandıra bilmədiyi insanı Həzrət Əli əleyhissalam cəzalandırır və hər kəsin yardım edə biləcəyi insana Həzrət Əli əleyhissalam yardım etmir. Çünki onun məsuliyyəti var. Beytülmaldan artıq heç kəsə verə bilmirdi və vermirdi. Bu insanın azadlığı deməkdir.
ki, hər kəsin payını, ehtiyacını və ona layiq olanı, ona düşəni ona vermək, istər mükafat baxımından olsun, istər cəza baxımından olsun. Bu şeylərə, bu hadisələrə biz baxanda görürük ki, azad insan ancaq bunu edə bilər ki, hər kəs nəyə layiqdirsə, onu ona vermək məsələsində əleyhissalam həyatında və hətta xilafət dövründə də bu cürlə idi. Qur'an-ı Kərim səbr buyurur və Qur'an-ı Kərim iş buyurur. Müəyyən yerlər var ki, insan orada səbr etməlidir, geri çəkilməlidir. Müəyyən yerlər var ki, orada insan iş görməlidir və qabağa getməlidir. Əleyhissalamın həyatına biz baxırıq, görürük ki, həqiqətən əleyhissalam oradakı səbr etmək lazım idi, ən gözəl səbri o edir. Oradakı iş görmək lazım idi, ən gözəl işi o edir. Baxın, Əmr ibn Əbdüvədlə mübarizəyə çıxanda Həzrət əleyhissalam bir qədər səbr edir, sonra Əmr ibn Əbdüvədin başını kəsir. Bu ondan xəbər verir ki, Həzrət əleyhissalam burada da azad insandır. Yəni o ki, Əmr ibn Əbdüvəddən əleyhissalama qarşı təhqir gəldi, özünə xatir onu cəzalandırmadı. Amma Allaha xatir onu cəzalandırdı. Allah üçün iş görmək və Allah üçün səbr etmək deməkdir bu. Əleyhissalamın qapısına hücum edib, evinə ziyan yetirəndə, həyat yoldaşına xanım Zəhra sallallahu əleyhaya ziyan yetirəndə Həzrət əleyhissalam orada heç kəsin səbr edə bilməyəcəyi bir yerdə səbr edir. Bu da Allaha xatir olan bir səbir. O baxımdan əleyhissalamın həyatına biz baxırıq, görürük ki, ən gözəl iş görmək insan əgər istəyirsə, gərək əleyhissalama diqqət eləsin. Və harda lazım olduğu yerdə iş görmək və lazım olduğu yerdə səbr etmək. Bu Qur'anın buyruğudur. Qur'an və əleyhissalam. Əgər belə desək, bu şeyləri biz əleyhissalamın həyatında görürük. Həzrət İmam əleyhissalamın ilahi razılıqla razı olmasını biz açıq-aydın onun həyatında görürük. Və Qur'an-ı Kərim də bu barədə ayələrdə buyurur. Heç kimə sir deyir ki, əleyhissalam Həzrət Peyğəmbərimizin yatağında yatması bu əleyhissalam üçün böyük fəzilət və dəyər idi. Baxın, insan adətən ölümə getməyi xoşlamaz. Amma bir yerdə Allahın razılığı varsa, mömin insan, Qur'an insanı, Qur'anın tərbiyə etdiyi insan ora şövqlə gedər. Əleyhissalam təbii ki, bilirdi ki, o yataqda yatmağın hər an ölüm təhlükəsi var. Amma Allah razılığı var deyə ona görə o yataqda yatmağı qəbul etdi. Bu, əleyhissalamın həyatında olan mühüm nöqtələrdir ki, Qur'an-ı Kərimdə o barədə buyurur ki, وَمِنَ النَّاسِ مَنْ يَشْرِي نَفْسَهُ اِبْتِغَاءَ مَرْضَاتِ اللّٰهِ. O insanlardır ki, Qur'an-ı Kərim o insanlardan danışır ki, o insanlar öz həyatlarını, öz canlarını Allahın razılığı üçün satarlar, qurban verərlər. Bir sözlə, elə bir Qur'anın əmri yoxdur ki, əleyhissalam onda birinci olsun, yəni öndə olsun. Və elə bir Qur'anın çəkindirmə əmri yoxdur ki, əleyhissalam birinci ondan çəkinməsin. Hətta əleyhissalamın öz kəlamıdır, buyurur ki, hər nə sizə əmr etdimsə birinci özüm onu yerinə yetirdim və hər nəyi sizdən qadağan etdimsə, siz çəkindirdimsə, birinci özüm o işdən çəkindim. Bu baxımdan biz Qur'an-ı Kərimə baxanda görürük ki, Qur'an-ı Kərim ki, bəzi yerdə tələsməyi buyurur və sabiqun, öndə gedənlər, onların ən önündə Həzrət əleyhissalamı görürük. Qur'an-ı Kərim ki, bəzi yerlərdə tələsməməyi və dayanmağı buyurur, biz görürük ki, orada birinci Həzrəti əleyhissalam dayanır. Bütün bunlar Həzrət əleyhissalamın həyatında gözəl örnək və nümunələrdəndir və əleyhissalam Qur'anın yetişdirdiyi yeganə şəxsiyyətlərdəndir ki, hər kəsə örnək və ibrət ola biləcək bir şəxsiyyətdir.
Hər kəs Qurani-Kərimdən faydalanmaq istəsə, hər kəs Qurani-Kərimin tərbiyəsini almaq istəsə, Qurani-Kərimə müraciət eləsə, bir şəxsiyyət kimi formalaşacaq və onun həyatında da müəyyən dəyər və fəzilətlər olacaq. Təbii ki, əleyhissalam məsum şəxsiyyətdir. Hər kəs məsum ola bilməz. Məsumlar Allah tərəfindən təyin olunandır. Amma söhbət məsumluqdan getmir, söhbət bir Qur'anın yetişdirdiyi bir şəxsiyyətdən gedir. Bu baxımdan Qur'ana əməl etmək, əgər bir insan istəyirsə, bu Qədr gecəsində, Qur'an nazil olduğu bir gecədə öz məsuliyyətini dərk edib Qur'ana əməl etməlidir və şəxsiyyət kimi formalaşmaq üçün Qur'ana əməl etmək çox mühüm məsələlərdən biridir.